Gümrüdə Ermənistan baş nazirinin vəzifələrini icra edən Nikol Paşinyanın tərəfdarları ilə Robert Koçaryanın tərəfdarları arasında toqquşma baş verib. Bu barədə erməni mətbuatı məlumat yayıb. Vardanats meydanındakı mitingdən sonra Paşinyan və tərəfdarları şəhər mərkəzinə doğru yürüş ediblər. Toqquşmada Paşinyan tərəfdarlarının Ermənistan, yəni Hayastan blokunun qərargahının yanından keçdikləri zaman baş verib. Ermənistan blokunun nümayəndələri iddia edirlər ki, davaya ilk olaraq Paşinyanın tərəfdarları başlayıb.